Salam əleyküm, Səlim müəllim. Çox sağ olun, xoş gəlmisiniz. Bugün mən sizi dəvət elədim. Bu Novxanıda yerləşən Sarıqaya tərəfdə hündür bağlar sayılan ərazidə olan bağımı təqdim edeyim. Bağa girəndə görürsünüz, burada mühafizə evidir ayrıca və həyətdə olan sanitar qovşaqdır. Bir də yanındakı ambar. Bir də maşın saxlamağa, oynamağa bu ərazini belə qoymuşam burada boş və sağ tərəfdən ağaclardır. Bu ağaclar, bu tikilən vaxtı ev 16 il bundan əvvəl görürsünüz hündür böyük ağaclardır. Meyvə ağacları da var, yolka da var, xan çınarı da var. Yəni həyət tam kölgəlidir. Biraz da qabağa keçsək, Vüsal bəy, burada hovuzdur. Filtrli hovuz 5 metrənin 8 metriyə ölçüləridir. Ondan sonra keçək evin özünə. Ev 13 metrin 15 metrə kürsülü 2 mərtəbəli evdir. Və bağın dal tərəfi dal ağaclığı. Burada da hündür ağaclardır, qızıl güllərdir və burada oturmaq üçün belə açıqlıq bir yerdir. Bunun birinci mərtəbəsində belə böyük bir açıq terası qoymuşuq, 50 kvadrat, yəni istənilən zaman bunu da bağlamaq olar, evə salmaq olar. Dediyim kimi 16 il bundan qabaq mən özümüz bunu yəni tikdirmişik. Birinci mərtəbədə bizdə burada holdur, bir mətbəxtdir. İki yataq otağıdır. Və ayrı-ayrı olan sanuzil, deməli, sanitar qovşaqdır. Burada gördüyümüz kimi televizor, yəni internet xətti, kabelini, televizyonu var. Və indi gəlin qalxaq ikinci mərtəbəyə. Burada ikinci mərtəbədə yenə də bir yataq otağıdır. Və böyük yenə 50 kvadratlıq qonaq otağıdır.
və bir sanuzeldir, sanitar qovşaqdır və yenə də böyük bir açıq 50 kvadratlıq terasdır. Bu terası da istənilən zaman bağlayıb, burada da bir neçə otaq eləyib istifadə eləmək olar ya da bağlı teras kimi istifadə eləmək olar. İndi buradan ümumi ərazinin görüntüsünü də Vüsal bəy çəkə bilərsiniz. Yəni hər Bəli, tərəf çox gözəldir. Gözəl bağlardır. Hər tərəf, yəni qonşularımız da çox belə gözəl bağları və gözəl insanlardır gördüyünüz kimi. Musa bəy, bu ərazi mənim çox xoşuma gəlir. Buranın havası da seçilir. Bura hündür ərazidir. Sarı qayanın demək olar ki üstüdür, kanalın üst tərəfidir. Onu da demək istəyirəm ki, yəni bura şoranlıq deyil. Burada ağzıqənət və s. belə şeylər demək olar ki olmur və qəşəng yel tutur. Burada mərkəzləşdirilmiş, deməli, qazdır, bütün kommunal, yəni işıqdır və sudur, internetdir. Bunlar hamısı var. Yəni bura artıq illər boyu yaşanmış bir yer. Bir də onu bildirim ki, düz evimizin yanındakı bu şosenin yanında avtobus dayanacağı və həmçinin yeni dəmir istifadəyə verilmiş, bəli, sürətli qatarlar hər bir tərəfə 28-28-əcəyin, həmçinin Bakıxanov qəsəbəsi və s. Yəni sürətli qatardan istifadə eləyənlər bilir. Yəni burada stansiya var yaxınlıqda, ondan da istifadə edə bilərsiniz və həmçinin avtobusda. Yəni bu qədər. Başqa nə sualınız Musa varsa, Vüsal bəy? Buranın sənədləri haqqında məlumat verərdiniz. Sənədləri kupçadır, hamısı tam paket, hazır sənəddir. Paçekaya da istəsə, sala bilər alan adam. Hovuzun ölçüləri haqqında məlumat Hovuzun verərdiniz. Ölçüsü, dediyim kimi, 5 metrənin 8 metrə filtrli hovuzdur. Elə indi də hal-hazırda işləyir. Yəni işləyir vəziyyətlədir. Bəli. Əla. Teras da çox böyükdür. Siz dediniz 50 kvadratdır. Bəli, 50 kvadratdır. Yuxarıda da 50-dir, amma onu məsəl üçün bağlayıb şüşəli terasda eləmək olar. Məsəl üçün içərdəki zalısa bölüb 2 dənə də böyük əlavə yataq otağı eləmək olar və ümumilikdə, yəni bu bağın sahəsi, bu binanın, evin sahəsi məsəl üçün 6 yataq otağı, 7 yataq otağı rahat burada yerləşdirmək olar. Musa bəy, qiymət haqqında da məlumat verərdiniz. Qiyməti, yəni bunu əvvəl 200 minə demişdim, amma indi biraz da aşağı 185 min manat təklif edirsiniz. Təklif eləyirəm. Yəni indi gəlib görən görəcək ki, həqiqətən də bu bağ, bu qiymət bu bağ üçün doğrudan da çox gözəl qiymətdir. Yəni alana da Allah xeyir versin. Oldu Musa bəy, çox gözəl, rahat bağdır. Köhnə bağ evi də olsa, burada bağın ləzzətini hiss eləmək olur. Havası təmiz, yəni əsas o yəqin ki, izləyicilərimizin xoşuna gələcək. Möhkəm tikilidir, bəli. Yəni tikilinin o bəzi yerləri kim istəyirsə kosmetik dəyişikliklər də eləyə bilər. Yəni vacib deyil ki, onun görüntüsü, divarın rəngi və yaxud da onu başqa bir formaya salmaq istəyən. Yəni, əsas tikilidir, bağdır, ağaclardır, hovuzdur. Yəni, bu şeylər hamısı yüksək səviyyədə olunub, var. Oldu Musa bəy, çox sağ olun dəvət elədiyinizə görə. İnşallah Allah müştərisinə yetirər. Amin, amin. Oldu, təşəkkür edirəm, sağ olun. Mən də sizə təşəkkür edirəm.